Beləliklə biz kursumuzu davam etdiririk. Bu dərsimizdə biz intervalları öyrənəcəyik. Sətirlər arası interval abzasdakı sətirlər arasındakı şaquli intervalın verilməsi üçündür. Sətirlər arası intervalların adətən bu sətirlərdəki şriflərin ölçüsünə uyğun olaraq ölçüsü olur. Yəni beləliklə dolayısıyla sətirlər arası intervalların ölçüsü şriflərin ölçüsündən asılı olur. İntervalları qeyd etmək üçün abzas seçilir. Tutaq ki, bu abzasda ilk abzasda seçək. Və qlavna menüsünü abzas qrupundakı meşstroçni interval düyməsini sıxırıq. Və bu açılan siyahıda bizə lazım olan əmri seçirik. Bunu da qeyd edeyim ki, burada öncədən baxış, yəni ilkin baxış rejimi işləmir. Yəni siz onların üzərinə gətirdikdə, yəni seçilmiş fragment ilkin baxış rejimi işləməyəcək. Siz onu görə bilməyəcəksiniz. Sadəcə olaraq onu seçə bilərsiniz. Adətən sətirlər arası interval 1,2 kimi qeyd edilir. Susmaya görə isə sətirlər arası interval 1,15 kimi ölçüdə qeyd olunur. Gördüyünüz kimi susmaya görə 1,15-dirsə, biz onu 2 eləyək və gördüyünüz kimi intervallar bizdə nə qədər böyükdür. Sətirlər arası intervalın daha geniş parametrlərindən istifadə etmək üçün isə abzas dialog pəncərəsindən istifadə olunur və burada obstruko intervalı qarqasında gördüyünüz kimi meşstroçni açılan siyahısı vardır və bu siyahını açaraq biz buradan bizə lazım olan variantları qeyd edə bilərik. Hadinarını qeyd edə bilərik, 1,5 sətir kimi qeyd edə bilərik, qoşa qeyd edə bilərik, minimum, dəqiq və vurulan. Sağ tərəfdə sahədə isə biz artıq onun məzmununu qeyd edirik. Tutaq ki, 2,5 yox, gəlin 1,5 eləyək və ardından OK düyməsini sıxaq. Beləliklə biz intervalın tipini seçdik və məzmun sahəsində onun ölçüsünü verdik. Yəni yenidən qayıdaq həmin açılan sahəyə. Gördüyünüz kimi burada ordinarlı, yəni bir sətir, daha sonra 1,5 sətir, növbəti vəziyyət 2 sətir və minimum. Minimumu qeyd etdikdə 12 punktla qeyd olunur avtomatik. Gördüyünüz kimi ən minimum intervalları bizə vermiş olur. Onu da qeyd edeyim ki, Mnajitsil rejimini qeyd etdikdə sayğacların məzmununda sətirlərin sayını qeyd etmək hökmən lazımdır. Tutaq ki, Mnajitsil rejimini qeyd edək və 3 sətir kimi, yəni 3 sətir qədərində bu bir-birinə vurulacaqdır. Bu, böyük bir interval olacaq və bunu qeyd edirik. Gördüyünüz kimi, intervallar sətrin özünün ölçüsünü 3-ə vurmaqla qeydiyyatını apardı. Yəni biz orada sayğacda gördüyünüz kimi 3 qeyd eləmişdik. Biz onu 2 kimi qeyd eləsək, o zaman sətirlərin özünün 2-yə vurur. Yəni vurma kimi interval qeydiyyatını aparır. Bununla yanaşı onu da qeyd edim ki, sətrin sayı, yəni ölçüsü 0-100-1 sətir ölçüsü dəqiqliyində də verilə bilər. Bütün bu hallarda sətirlər arası intervalda bu ölçü şriftin növünün ölçüsündən asılıdır. Məsələn, 14 punkt ölçülü şriftlə ordinarən intervalı tipi verilirsə, o zaman bu intervalın da ölçüsü 14 punkt olacaqdır. Bu da təqribən 4,94 mm edir, yəni yarım santim belə deyək, kubik şəkildə. 1,5 sətir tipində isə 21 punkt kimi qeyd olunur. Bu da təqribən 7,4 mm kimi qeyd olunur. Yəni bu cür, yəni əsasən bu şriftin ölçülərindən asılıdır. Yenidən qaydaq o abzas dialog pəncərəsində və gördüyünüz kimi bu meşstroçni bölməsindəki znaçeniya, yəni onun məzmun sahəsindəki bu rəqəmlər, yəni nə santimetrdir, nə millimetrdir. Burada sadəcə olaraq şriftin özünün ölçüsünün sətirləridir. Yəni tutaq ki, znaçeniya 3 qeyd etmişiksə, burada göstərir ki, həmin interval 3 sətirdir. Yəni biz əlbəttə ki, bu intervalın tutaq ki, 14 punkt qeyd olunub bizə şriflərin ölçüsü. İndi 20 punktdadırsa, avtomatik olaraq o interval da böyüyəcək. Çünki artıq 3-ü biz Mnajitsildə şriftin ölçüsü 20 punktdursa, interval 60 punktdur. Yəni buradakı ölçü vahidi, znaçeniya sahəsindəki ölçü vahidi sətirlər nəzərdə tutulur. Və bu sətirləri də 0-100-1 sətir ölçüsü kimi də tam dəqiqliklə verə bilərik. İntervalın sazlanması sənədin səhifəyə olan parametrlərinə padronka eləmək üçün istifadə edilir. Məsələn, A4 formatlı sənəddə yuxarıdan və aşağıdan 2 cm-lik sahə qeyd olunursa, tutaq burada 2 cm-lik sahə qeyd olunursa və həmin səhifədə mətnin, yəni şriftin ölçüsü 12 punkt verilirsə, tutaq ki, bizdə hal-hazırda 14 punktdur, gəlin bunu 12 punkt eləyək və beləliklə 12 punkt qeyd olunarsa, ordinarla interval tipi ilə 52 sətir bir səhifəyə yerləşir. Lakin biz bu vəziyyətdə tutaq ki, 52 sətir yerləşdi və bizdə əlavə 2 sətir daha var, 54 sətirdəndir və bizə lazımdır ki, bu hökmən bir səhifədə əks olunmalıdır. O zaman biz 0-97 intervalı ilə ölçü versək, o zaman belə səhifədə 54 səhifəlik mətn yerləşdirə bilərik. Tutaq, indi yenidən bunu Ctrl-A eləyək, qeyd eləyək, yəni abzas dialog pəncərəsini açaq və ordinarən interval tipində buna 0-97 intervalı verək və OK düyməsini sıxaq. Və gördüyünüz kimi artıq ikinci səhifə yoxdur.
52 sətirdən ibarət olan mətn bir səhifəyə yerləşirdisə, lakin bizdə 54 sətirlik mətn idi və 54 sətirlik mətni biz artıq bir səhifəyə yerləşdirmiş olduq. Bu zaman sətirlər arasındakı interval 0-dan 13 mm qədər fərq yaranacaqdır. Bu isə heç cür seçilməyəcəkdir. Bu funksiyalardan siz öz fantaziyanızda istifadə edərək bu cür padronkalarda uğurla həyata keçirə bilərsiniz. Əlbəttə, ola bilər ki, tutaq ki, yenidən qayıtaraq, gördüyünüz kimi iki sətir burada qeyd olunur. Siz aşağıdakı sahəsini kiçildə bilərsiniz. Tutaq ki, bura qədər dağıtdım və gördüyünüz kimi aşağı sahə kiçildə. Əgər 2 cm verilmişsə, artıq santimetr yarım qədər məsafə qalır. Əlbəttə, bu cür sürüşdürmə vasitəsilə, yəni xətkeşi sürüşdürmək vasitəsilə siz artıq ya sənədə yerləşdirə bilməyəcəksiniz, ya da printerin imkanları həmin son boş sahəni qeyd eləməyə imkan verməyəcək, nəticədə yenə də növbəti səhifəyə çıxartacaq və ümumilikdə yəni sahə çox kiçik olacaq. Bu da qəşəng görsənməyəcək. Və bu cür padronka vasitəsilə siz sənədinizdə çox gözəl qeydiyyat apara bilərsiniz. Torçuna tipini qeyd etdikdə, indi qaydaq yenidən abzasda, gördüyünüz kimi burada torçuna tipi qeyd olunur və siz burada artıq punktdan dəqiq ölçü verə bilərsiniz. Tutaq ki, 12 yox, 12 tam 5 punkt ölçü istəyirəm. Əlbəttə, bu hiss olmayacaq. Amma yenə də bu cür dəqiqliyi vermək mümkündür. Yəni, susmaya görə gördüyünüz kimi ölçü vardır burada punkt ilə qeyd olunur. Lakin bunu santimetr və ya millimetrlə də qeyd etmək mümkündür. Bunun üçün məzmunda ölçü qeyd edilir. Daha sonra isə probel işarəsi qoyursunuz və santimetr və ya millimetr qısaltmalarını qeyd edirsiniz. Yəni, keçən dərslərimizdə biz bu barədə ətraflı dəfələrlə danışmışıq. Digər tip isə, tutaq ki, yenidən başqa bir abzas seçək. Digər tip minimum interval tipidir. Minimum interval tipini qeyd etdikdə isə sayğacda intervalın buraxıla bilən minimum ölçüsü qeyd olunur. Yəni minimum bunu neçə punkt ölçü ilə buraxa bilərsiniz. Tutaq ki, bunu 10 eləyək. Susmaya görə ölçü vahidi burada punkt ilə qeyd olunur, lakin bunu yenidən santimetr və millimetrlə də qeyd etmək mümkündür. Yəni probel işarəsini qoyursunuz, ardınca isə yenidən millimetr və yaxud da santimetr qısaltmaları qeyd edin. Ümumiyyətlə, abzaslar arasında intervallar sətirlər arası intervallardan böyük ola bilər. Yəni, intervalların ölçüsü mətnin oxunuşunu asanlaşdırır. Susmaya görə abzaslar arasında interval abzasa qədər və abzasdan sonra bir punkt artıq olur. Böyüdülmüş intervallar başlıqlar üçün də qeyd edilə bilər. Abzaslar arasındakı intervalları razmetka stranitsi vkladkasındakı abzas qrupunda yerləşən interval sayğaclarında sazlamaq daha rahatdır. Bunun üçün gəlin bir abzas qeyd edək. Və yaxud da 2 abzas qeyd edək və interval sayğaclarında lazımi intervalları seçirik. Tutaq ki, bu do sahəsində abzasda qədər olan intervalı qeyd edirik. Burada 1 yazaq, burada sayğaclarla istifadə edə bilərsiniz. Posi sahəsində isə tutaq ki, 1,5 qeyd edək. Susmaya görə gördüyünüz kimi ölçü vahidi burada punktla qeyd edilir, lakin bunu santimetr və yaxud da millimetrlərlə qeyd etmək mümkündür. Ölçü qeyd edilir, daha sonra probel işarəsi qoyuruq və santimetr və ya millimetr qısaltmalar qeyd edilir. Və beləliklə, bunu bu cür qeyd etdikdən sonra Enter düyməsini sıfır edir. Və gördüyünüz kimi, intervallar nisbətən böyüdür. Yəni, abzaslar arasındakı intervallar nisbətən böyüdür. Abzaslar arasındakı intervalı həmçinin abzas dialog pəncərəsindən də, tutaq ki, həm dialog pəncərəsini çağırır. 30-luqlu interval kladkasındakı interval bölməsindən də gördüyünüz kimi peri, posli sayğac sahələri vardır. Gördüyünüz kimi, mən abzas qrupunda do, posli sayğac sahələrində qeyd etdiyim verilənlər olduğu kimi burada da qeyd olunur. Və biz həmçinin buradan da dəyişə bilərik. Tutaq ki, period 3 punkt qeyd edək. Posle isə 3,5 punkt qeyd edək. Və OK düyməsini sıxırıq. Gördüyünüz kimi artıq abzaslar arasındakı interval böyüyür. Yəni, sətirlər arasındakı interval olduğu kimi qalır fikir verirsinizsə. Lakin abzaslar arasındakı intervallar artıq böyüyür. Diqqət yetirin. Abzaslar arasındakı görürsünüz bu məsafələr nisbətən böyükdür, nəinki sətirlər arası. Abzaslardan əvvəl və sonrakı intervalları pozmaq üçün Glamour platkasındakı, gördüyünüz kimi bu abzas qrupunda interval açılan siyahıdan udalic interval period abzasın və digər əmr isə udalic interval posli abzasın. Yəni alternativ olaraq abzasdan əvvəlki intervalı poza bilərik və abzasdan sonrakı intervalı poza bilərik. Gördüyünüz kimi artıq abzasdan əvvəlki interval pozuldu. Gördüyünüz kimi sətirlər arasındakı məsafə qədər əks olunur, lakin abzasdan sonrakı interval isə pozulmaq. Sonrakı intervalı pozmaq üçün yenidən də meşrotion intervala qayıdırıq və udalic interval posli abzası əmrini seçir. Və gördüyünüz kimi o da pozuldu və adi sətirlər arası intervalından əks olundu. Beləliklə, artıq intervallarla işləməyi də öyrəndiniz. Bu intervallarla işləməyi siz özünüzdə praktik cəhətdən evdə məşq edin, hər hansı bir sənət yazın və onun üzərində intervalları dəyişdirin. Ümumiyyətlə, bu cür intervalların dəyişməsi sizə
istəyir santimetrlə verirsiniz və yaxud da millimetrlə verirsiniz, punktla verirsiniz, hər hansı bir ölçü vahidlə verirsinizsə, yəni praktiki məşqələrlə artıq bu ölçü vahidlərini sizə özünüzün artıq əzbərdən bilməlisiniz. Yəni hər dəfə yoxlamaq lazımdır. 3 dəfə 3 punkt verdim nə qədər böyüyəcək, 5 punkt verdim nə qədər böyüyəcək. Siz artıq əvvəlcədən bilirsiniz ki, 5 punkt nə qədərdir, 3 punkt nə qədərdir. Bircə dəfə qeydiyyatını aparmaqdan siz fikrinizdə olan ölçümü verə bilərsiniz. Beləliklə, bugünkü dərsimizi burada yekunlaşdırırıq. Sağ olun, gələn dərslərimizdə görüşənədək.